Türkiyənin Ombudsman aparatının rəhbəri Süleyman Arslan və onun rəhbərlik etdiyi nümayəndə heyəti Ağdamaz səfər edib. Qonaqları TV Xəbərin əməkdaşı Şöhret Əyvazov da müşahidə edir. İndi təfərrüatları onun özündən eşidəcəyik. Salam Şöhret, buyurun, səfər barədə zəhmət olmasa məlumat verərdiniz. Salam Jalə, salam hörmətli tamaşaçılar. Biz hal-hazırda Ağdam şəhərinin bir vaxtlar mərkəzi küçəsinin yerləşdiyi ərazidəyik. Arxada Ağdam Cuma məscidi göstərilir, sağ tərəfdə isə Ermənlilərin dağıtdığı mehmanxana yerləşir. Bir neçə dəqiqə bundan əvvəl dediyiniz fakt araşdırıcı missiya elə burdaydı. Hal-hazırda onlar qəytli məscidinə gediblər. Bundan əvvəl Cuma məscidində iştirak eldilər, e, Cuma məscidinə gəldilər və orada namaz qıldılar və e, Türkiyənin ambudsmanı Süleyman Arslan ümumiylə məlumat verdi ki, bütün sahələrdə olduğu kimi bu sahədə də insan hüquqlarının qorunması səiasində də Türkiyə Azərbaycanın yanında olmağa çalışır və hətta orada, artıq Qarabağ müşahidə Qurpu yaradılıb, Azərbaycan ambudsmanı və digər nümayəndə heyəti də məlumat verdi ki, belə fakt ə, araşdırıcı missiyalar təkcə Türkiyə yox, bir sıra başqa dövlətlərin də Azərbaycanla birlikdə bu fakt araşı, araşdırıcı missiyalarda iştirakı nəzərdə tutulur. Hələlik Ağdam şəhərindədir səfər, bundan sonra isə ə, səfər iştirakçıları Tərtərdə də səfər edəcəklər və ümiyyətlə 13 nəfərlik bu nümayəndə heyəti, içində hüquqşünasların olduğu bu nümayəndə heyəti Azərbaycan naqitləri dünya çatdırılmasında mühüm işlər görə gö görməsi gözlənilir. Hələlik bu qədər. Hər iki ambutsmanla müsahibələr almışıq və yaxın verili növbəti buraxılışlarda həmin müsahibələri və kadrları sizə göndərəcəyik. Təşəkkür Buyur. edirəm Şöhret. Ətraflı məlumatınız üçün